Axşamınız xeyir qızlar, necəsiniz? Hamnızı yəğulun görək. Axşamınız xeyir. Hoş gördük bu günləri sizinlə çox gözəl maska eləyəcəyik. Gözünüz mütləq canlıd olsun. Unutmuruq ki, maskanın öz yeri var, daxili vitamin içməyin öz yeri var, üzdən qulluq eləməyin öz yeri var. Bunları heç bir zaman unutmuruq. O zaman gənc və hər zaman kimi tərəvətlə olacaq. Söz verdiyimiz kimi bu gün də canlı yayımə girməyə alındı. Nə də çox xoşdur sizinlə görüşmək. Bu günlərim çox qəşəng canlandırıcı maskamızı eləyəcəyik. 2 hazır aşaq maskamızı eləməyə. Mhm. <laughs> Bunun deyini yoxsa bu abada oqu deyimin. Belə yoxsa bunu qızlar. Nə deyisiz? Demək ki, o zaman ehtiyac yox bağlamağa. Bu necədir? Bu yaxşıdır. Saçımızı yığaq və başlayaq. Bu gün biz sizinlə canlandırıcı maska eləyəcəyik bir yerdə. Mən də çoxdan da eləmirəm. Bu gün istədim ev şəraitində maska eləyim. Təbii ki, eləyirəmsə bir riyqdə paylaşmalıyıq. Bir yerdə eləyəcəyik. Canlandırıcı maska nədən ibarətdir? Bütün dəri tipləri eləyə bilər. Sonra həftədə bir dəfə eləmək kifayətdir. Bizə lazım olacaq bir bax belə dolu qaşıq xama Xamas metan deməkdir, metan xama deməkdir. 1. Bəstidir. Və ikinci inqrediyent sizcə nə ola bilər? Nə ola bilər? İştovşski, elə xam üzünüzə necə baxırsınız? Mən də həmişə deyirəm ki, həftədə bir dəfə ev şəraitində maska, səhər axşam mütləq Biobalans probiotik seriyasından krem dəsti. Bu, neçə illər dərzində. Mütləq şəkildə Biobalans gündən qoruyucu istifadə eləyirik. Ondan sonra ə, hər səhər tezdən duranda il boyu mən vot VitaGut içməyə başlamışam. Hər səhər VitaGut bir dənə Əgər hər yatmamış öncə riarest olursuz fıstıq kimi gənc, gözəl, təravətli ə, hər zaman sağlamlı bir insan. Deməli, ə, xama və bizə lazım olacaq quru droş, pax maya. Quru droş. Bu gün aldım bu maska üçün. Yaqin sizdə də var, bizdə yoxuldu. Tak, bunu lazım, qayçı ilə qəşəng maskarəji və maskamıza bir çay qaşığı Tam ağızdan kimi doluyor belə. Qurudır, şüyümür, yumur. Həm təmizdir, həm də məhlici edir, üzü parıldadır, çox güclü nəmləndirir. Əsasən də quru üzlərə tövsiyə eləyirəm. Çox yaşayır maskadı bəyənəcəksiniz. 15-20 dəqiqə saxlayandan sonra yuymalıyıq. Bir yer də eləyəcəyindi. Sonra gedəcək üzümüzü biraz söhbət eləyəndən sonra üzümüzü yuyacağıq. Yaxşı-yaxşı qarışdırırıq. Qarıştıran kimi üzümüzə istifadə edirik. Vay, vay, vay. Parlar, par parıldayacaq. Sonra ise görsedeceğim neyini yiyirem maskadan sonra. Gözünüz burada olsun. isə. Bütün e, girin səhifəmə bütün postları like eləyin və rəylər yazın. Çoxlu, çoxlu adekvat, normal rəylər. Səhifə spamd olduğu üçün mən bu səhifədən daxil oluram canlıya. Canlılıqça bilmirəm. Spamdan çıxmaq üçün çoxlu rəylər yazılmalıdır, like aktiv olmalısınız. amma eləmirsiniz. Deməli belə. Maskamızı elədik. 15 dəqiqə belə, 10 dəqiq, 15 dəqiq, dəqiqə, 15 dəqiqə, 20 dəqiqəyə qədər göz demək olar, üzü nəmləndirir, parıldadır, qidalandırır, dartır, cavanlaşdırır. Rəng bərabərsizliyi varsa rəngi açır, ləkələri rəngini açır, birincidən görəcəksiniz. Və yenə də qeyd eləyirəm, mütləq şəkildə ev şəraitində daxili olaraq vitaminlər içməlisiniz. Hər səhər bir dənə VitaQut, ömür boyu gənc qalmaq üçün, ağrılar olmasın, yaddaş bərpa olsun hər şey mükəmməl olsun və axşamlar realət sakitləşdirici. Hər ikisi dərman sayılmır, qida əlavəsidir. Tərkibi çox zəngində oxuyarsınız. Qalanda içlikdə yazılıb onun istifadə qaydası falan hər şey. Hər səhər Vitaqud bir dənə, sizin xoşbəxtliyinizin mənbəyi. Hətta ailəvi içə bilərsiniz. Ailəvi içsəsən can deyib, can eşidəcəksiniz. Çünki insanlar əsəbi olur. İnsanlar ə, hər bir sözə hətta Hətta adi bir sö sözə qı qıcıqlandırmağa, başlayıb qıcıqlamağa başlayır. Yəni bunlar olmasın deyə psixoloji durumunuz tənzimlənsin, normal olsun, həyatınıza rahat, xoşbəxt davam edə biləsiniz. Müəyyən şəkildə beyini, bədəni qidalandırmaq lazımdır. Vitaqud Veryarest bizim köməyimizə çatacaq. Hər axşam yatmamış öncə Veryarest içirik. Hər səhər isə Vitaqud içirik. Mən il boyu içəcəm, amma siz, yəni istəsəz, yəni 1 aysa heç olmasa içə bilərsiniz. Nəticəsi üçün bəyənəsəz davam eləyəcəksiz. Təbii ki, bəyənəcəksiniz. Uşaqlar da içə bilər, amma əgər uşaqlar hansı ki, tabletka içə bilmir, onlar Vitaqut siropunu içə bilər. Uşaqlar da imtahanda mükəmməl imtahan verməsi üçün, yaddaşı bərp olması üçün, gec yer yirsə, gec danışırsa, hər kəs yəni o Vitaqut siropudur keçə bilərlər. A, gündən qoruyucu gəldikdə isə yay gəlir, günəş gəlir, gündən qoruyucu mütləq istifadə etmək lazımdır 2 saatdan bir test-test. Viva balansın təbii ki məhsullarını hər zaman ki kimi üç il ərzində necə tövsiyə edirəm, hal-hazırda da elədir, özüm istifadə etdiyim məhsullardır. Sətkili üzlər üçün hər zaman qeyd etmişəm 24 saat aktivləşdiriciyə gəlir. Səhər axşam yuyusasınız, çox gözəl mükəmməl nəticə alacaqsınız. İndi isə suallarınıza suallarınıza cavab çalışaq verək. Görəy qızlarımın nə sualları var? sora nə iləci göstərəcəm 10-20 dəqiqə arası kim necə saxlaya bilər üzündən ondan sonra yumağa gedirik yuyacağıq nə ilə göstərəcəyim indi üzlü mən həmişə yuyuran Biobalansın. Əh, üz yuyma gəliyi ilə Biobalansın üz yuyma gəliyi ilə bilirsiniz ki, Biobalansın hər növ ə, üz yuyma gəliyi var. Yağlı üzlər üçün, quru üzlər üçün, həssas və quru və ə, normal üzlər üçün. Bu günləri mən sizinlə bir az başqa bir şeylə yuvarlan üzümü. İndi baxarsınız nə ilə. Tam təzə mənbud suyu ilə yuvarlan. Hələ dia balansın yeni məhsul çıxıb, amma satışda yoxdur. Mən bilmirəm nə vaxt olacaq. Mənə sınaq üçün verdilər. Mən çox bəyəndim. İndi sizinlə birlikdə bunu da sizə göstərəcəm. Baxın görün nə ilə məyuvaracağam üzümü. Çox maraqlı şeydir. Hal hazırda dədədir. Fermaların bəzilərində olur. Ana pas firmalar da var. Əgər siz də filtrsiz, proqramsız, manqaşsız, silikonsuz çıxmaq istəyirsinizsə, yəni şəkil çəkdirmək, video çəkdirmək, o zaman və keçəncə dediklərimi bir edin. Əsasən daxili vitaminlər qəbul edin, ifşahatında həftədə də bir dəfə maska məleyin, dediyim məhsulları istifadə edin. Hansı münasib və normal qiymətədir, hər kəsin cibinə uyğundur. Vitaminlər içərkən qaşlarınızda heç bir qarandaşa, heç bir şey ehtiyac qalmayacaq görürsüz. Baxın, bu Qarşılar, Vitagood və e, Riarest-a təşəkkür edir. Vaq bu mənim öz qaşlarımdır. Və qaşımda heç bir tatu, heç bir mikro needle, needling və sary olmuyor bu günəkini. Microbladinglar, nə bilməndən, belə şeylər yoxdur. Öz qaşlarımdır və indi də dəvlat qalınmaşək. Şüki çox gözəl vitamin kompleksi içirəm, hasiki bütün güsulları aradan qaldırır hər səhər Vitaqud, hər axşam yatmazdan öncə real istifadə edəcəyik. Və gözəl qalacaq. Heç kim də bilməyəcək, bilməyəcəyi bir oldu. Yeni məhsulu isə sizə göstərərəm, gələndə deyəcəm sizə. Hal-hazırda yoxdur. Üz yumaq üçün yağdır, və balans yepyeni məhsuludur. Azərbaycanda və heç bir yerdə yoxdur hal-hazırda. 100 millidir, münasib çox qiymətli olacaq. Yağdır. Deməli baxın, mən artıq prob eləmişəm, çox pəyəmişəm. Baxın bax, yağdır. Əməlli başdı bildiyimiz yağ. Bu yağla bütün dərində olan çirklər, hər şey yox olur və üz par par parıldayır sonra. Yəni təsirin yağla yuxu nə demədi? Nəmlən, nəmlənmə gücü də deməkdir. Bir neçə növləri olacaq. Hal hazırda bunu istifadə edirəm. Gelim qutarandan sonra bunu aldım. Əslində yağla yuyandan sonra üstündən gel ilə də yula bilərsiniz. Amma əgər qurudursa elə yağlı qəşəngdir. Super bir şeydir. Par-par parıldayacağınız. Hər təniz bütün dərininizləri tənizdir cavanlaşdırıcı maska elədik. Heç nə baş vermir. Çox gözəl bir maska elədik. Vəsaitə. İndi gələndə saçdan görsənəcəksən. Buna görə bio balans dəftərlərinə əldə etməyi sənərsən. Süper. Yəni də gəlin bunla.

Окей. Бея баланс, пробьють к серии остана, реставрация кремной ства деляяcem, həmişəki kimi yəni xüsusi serumnu, has ki bütün gözə üzə vurmaq olar. Sonra boyun dekolteni heç bir zaman unutmuruq. Biobalansın probiotik seriyasından boyun dekolte kremimizi vururuq, çünki boyundakı qaroşlar bizi sata bilər. Biz baxımlı, gözəl, hər yaşda hər zaman görsənəyik. Yetər ki, istək, həvəsi olsun. Təbii ki, mən də başqa dəmləyirəm, bilmirəm amma bütün belə boyun dekolteyə istifadə edə bilərsiz. Deməli biz bu gün nə etdik? Cavanlaşdırıcı maskanı elədik. Ondan sonra ə, vitaminlərdən danışdıq. E, VitaGut Rearrest və Biobalance-ın deməli serumu, restorasiya serumu, cavanlaşdırıcı dartıcı istifadə elədik. Boyunda Galta Biobalance probiotik seriyasından olan kremini və qaldı deməli Hal-hazırda Biobalance Vitamin C ilə olan gözaltı ə, kremini istifadə edəcəyəm. Budur. Nöqtə. Çox iqtisadi kremlərdir. Vitamin C ilə haslıki testini paylaşıram. köskapaqlarımıza da. Və təbii ki, bilirsiniz, mənim çox sevdiyim dolğu kremini istifadə edəcəyəm. Biyovalance probiotik seriyasının dolğu kremini hialuron turşusu ilə. Artıq ni change-də məndə. Bax bu hissələrə hams çıraq ap tekində var, həmişə şey tikirəm, storylərdə paylaşımlarda, paylaşılmaqdılarla baxın. Harda nə satılır, hər şey qeyd eləyirəm. Özünüzə vaxtında baxın, siz özünüzə baxmasanız heç kim sizə baxmayacaq. Bu sözü heç vaxt unutmayın. İndi bunu arada belə dodaq model eləyirəm ki, dolğunlaşsın. Всё. Oldu super mu per girl. Bugünkü maskamız da budur. Kim baxmadısa, yükləyəcəm, təkrar baxın. Maskanı mükəllə edin, dediklərimi bir-bir edin. Vitaminlərimizi içməyə unutmuruq. Hamınız bəli, bəli. Yeməyəcəksiniz, içməyəcəksiniz. Sav vitaminləri alıb içəcəksiniz. Vitaqud hər səhər yeməkdən, yəni içində necə yazılıb elə də için. Ya yeməkdən sonra deyə bilərsiniz, əvvəldə deyə bilərsiniz. Realist həmişəni yatmamış bir neçə saat öncə üçün ya yatmamış öncə. Səhər Vitaqo, axşam Realist, səhər Vitaqo, axşam Realist. Düzgün qidalanmaq üçün nə fikir vermək lazımdır? Lazımdır oturub səhifəyə baxıb oxumaq, baxmaq lazımdır. Bu bir kəlməlik sual deyil. Hər gün yazıram, paylaşıram. Girin səhfəyə, oxuyun, baxın. Bildiyimiz hər şey səhifədədir. Lasə, yetər ki, gəlin gözlərinizlə, yəni pulsuz oturun, baxın. Belə qızlar. İndi video çox uzun olmasın ki, siz tez-tez baxa biləsiniz bu canlıya. Yəni də qeyd edirəm, çoxlu rəylər, layklar və sarray peri postları iləyin ki, səhifə spamdan çıxsın. Hamınızı çox sevirəm, öpürəm. Gecəniz xeyirə qalsın. Thank <laughs> you.